Dünya deyəndə ağlımıza ilk olaraq dairəvi kürə gəlir. Alimlərin Marsda həyat salmaq yollarını axtardıqları bir müddətdə hələ də bəzi insanlar dünyanın düz və ya kürə şəklində olduğunu müzakirə edirlər. Nəyə inanıb inanmamağınız sizə qalıb. Amma bugünkü videomuzda biz sizə elmi cəhətdən təsdiqlənmiş dünyanın kürə şəklində olduğu faktları təqdim edəcəyik. Səudiyyənin din adamı Şeyx Bəndər deyir ki, dünya sabitdir, hərəkət etmir. Deyir ki, təyyarə ilə Sərcə havalimanından Çinə doğru gedirik. Dünyanın hərəkətdə olduğunu deyirsiz. Yaxşı, indi diqqətinizi mənə verin. Əlində su butulkasını göstərərək deyir, bu dünyadır. Əgər dünya dönərsə təyyarə havada olanda Çin təyyarəyə doğru gəlməli deyil. Doğrudur yoxsa səhv? Əgər dünya əks istiqamətdə fırlansaydı, bu dəfə də təyyarə heç vaxt Çinə çata bilməzdi. Çünki Çin də təyyarə kimi hərəkət etmiş olacaqdı. Bu adam hələ yer kürəsinin böyüklüyünü tam qavraya bilməyib. Yer kürəsinin sahəsi 510 milyon kilometr kvadratdır. Eyni zamanda həm öz oxu, həm də günəş ətrafında hərəkət edir. Günəş ətrafındakı hərəkət orbitinin uzunluğu 940 milyon kilometrdir. İndi təsəvvür edin, 940 milyon kilometr yolu bir ilə tam dövr edir. Eyni zamanda da bir sutkada öz oxu ətrafında tam dönür. Təsəvvür edin, yer nə qədər böyükdür ki, öz oxu ətrafında bir sutkaya dönür. Məhz buna görə biz bu fırlanmanı hiss edə bilmirik, amma müşahidə edə bilirik. Yerin 3 fırlanması 3 formada olur. Dövrətmə hərəkəti. Yer kürəsi hər 23 saat 56 dəqiqə və 4 saniyə ərzində bir dəfə öz oxu ətrafında fırlanır və bunun nəticəsində gecə-gündüz əmələ gəlir. Keçid hərəkəti, yəni yer kürəsi öz oxu ətrafında fırlanmasını göstərən dövrətmə hərəkətindən əlavə 365 gün 5 saat 48 dəqiqə 46 saniyə ərzində bir dəfə günəş ətrafında fırlanır ki, bunun nəticəsində 4 fəsil yaranır. Son hərəkət, yer kürəsinin 3-cü hərəkəti son hərəkətdir. Bu o deməkdir ki, yer kürəsi hər gündə bir dəfə öz oxu ətrafında, hər ildə bir dəfə bütün digər kürələr arasında onlarla birlikdə günəş ətrafında fırlanmaqdan əlavə eyni zamanda yer kürəsi digər kürələr və günəş süd yolu qalaktikasında fırlanır. Gecə və gündüz. Bəli, hazırda Havay adalarında gecədir. Çünki yer kürədir. Günəş tam işıqlandıra bilmir. Fırlandıqca şərqdən qərbə işıqlanır. Məhz buna görə saat qurşaqları əmələ gəlir. Avstraliyada və ya Yeni Zelandiyada yaşayan dostunuz, tanışınız varsa əlaqə yaradın, soruşun. Orada indi yaydır. Çünki günəş cənub tropiki üzərində zenitdədir. Eyni günəşdir, amma orada yaydır, burada qışdır. Bu da yerin günəş ətrafında hərəkətindən yaranır. Bəzi iddiacılar günəşin dünyanı aydınlatmasının, yəni gecə-gündüzün baş verməsini belə göstərirlər. Amma teleskopla günəşə doğru baxanda, onun bir fənər kimi bir istiqamətə yox, ətrafa işıq saçdığını müşahidə edirik. Əgər dünya düz olsa, biz dünyanın əhatəsindən çıxa bilərdik. Kristofor Kolomb dünyanın düz olduğuna inanırdı. Buna görə də həmişə dünyadan çıxacağından qorxurdu. Dünya düz şəklində olsa da, öz cazibə qüvvəsinə görə əyilib, kürə şəklini alasaydı, gecələr gözümüzlə gördüyümüz ay kimi. Buna görə də bütün planetlər kürə şəklindədir. Teleskopla müşahidə aparanda bunu asanlıqla görmək olur. Normalda sahildən dənizə baxanda, müəyyən məsafədən sonra irəli görünməz olur. Bu üfüq xətti ilə əlaqədardır. Düz dünyacılar bunun yalan olduğunu deyir. Onların fikrinə görə əgər əlimizdə yaxşı durbin olsa, istənilən məsafəyə qədər görmək mümkündür. Ancaq elm elə demir. Nə qədər yuxarıdan baxsan, o qədər uzağa görərsən. Eyni ilə görüntülərdə gördüyünüz kimi. Dünya qısa məsafədən düz görünə bilər, amma uzun məsafədən əriliyini müşahidə etmək olur. Məsələn, bu körpü dünyanın kürə şəklində olunması nəzərə alınaraq tikilən körpüdür. İki külləni bir-birindən 1300 metr ayırır. Amma biri 41 mm dənizə təpədən daha yaxındır. Bu da dünyanın əyriliyinə görədir. Dərindən düşünəndə kosmos şirkətlərinin bizə yalan danışmaqlarına nə vadar edər axı? Dünya düz olsaydı, bugün də kosmosda onlarca kosmik peyklər var. Ən azından biri dünyanın kürə şəklində olmadığını deyərdi. Kosmos şirkətlərini qoyaq bir qırağa. Bəzi insanlar kosmosa kamera göndəriblər və o görüntülərdə də dünyanın kürə şəklində olduğunu görürük. Kosmosa kamera göndərməyə ehtiyac belə yoxdur. Hündürlüyə qalxanda və ya havaya dron qaldıranda belə dünyanın kürə şəklində olduğu hiss olunur. Dünyanın düz olduğunu iddia edənlər keçsinlər bir neçə yüz manatdan,
təyyarəyə bilə dalıb havaya qalxsınlar. Onda görəcəklər ki, yer kürə formasındadır. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.